Davam edirik əziz tamaşaçılar və ötən gün biz Elm və Təhsil Nazirliyində mühüm bir briefingin şahidi olduq. Elə yeri gəlmişkən orada da bir sıra məsələlərə aydınlıq gətirildi və hazırda da biz elə istədik ki, studiyamıza da Elnur bəyi dəvət edək ki, orada olan o açıqlamaları tam şəkildə burada müzakirə edə bilək. Elm və Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdiri Elnur Əliyev və həmçinin də Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvü Pərvanə Məmmədova, hər ikinizi salamlayırıq. Sabahınız xeyirli olsun. Elnur bəy, ən mühüm məsələlərdən biri ötən gün davamiyyətlə bağlıydı. Şagirdlərin davamiyyəti ilə bağlıydı ki, son illər burada müəyyən irəliləyişin, hətta ay-ba-ay monitorinqlərin aparıldığını və müəyyən irəliləyişin görüldüyünü ötən gün vurguladınız. Həmçinin də burada paralel olaraq mən düşünürəm ki, həm də davamiyyətə təsir göstərən faktor ki, uşaqların təsərrüfata cəlb olunmasıdır. Bu məsələyə istərdim ki, daha detallı aydınlıq gətirərdik. Bu problemlərin aradan qaldırılması üçün hansı işlər görülür? Yəni, növbəti illərdə də hansı işləri planlaşdırırsınız? Bu barədə məlumat verərdiniz. Sabahınız xeyirli olsun. Çox sağ olun dəvət etdiyinizə görə. Bilirsiniz ki, Elm və Təhsil Nazirliyi olaraq həm məktəblərin, həm baxçaların işinin təşkili bizim vacib məsələlərdən biridir və burada son ildə ən önəmli məsələrdən biri də məhz məktəblərdə uşaqların tədrisə aktiv cəlb olması olub. Keçmiş il ərzində bizim həm Bakı şəhəri üzrə, həm də 12 region üzrə şagirdlərin həm təhsildən yayınma halları, həm də davamiyyətinin yaxşılaşması ilə bağlı mütəmadi monitoring aparılıb, mütəmadi aşkarlanan halların aradan qaldırılması ilə bağlı iş görülüb. Nə müşahidə eləmişik, bir il ərzində baş vermiş bu monitorinqlərin nəticəsində bölgələrdə müxtəlif səbəblərdən şagirdlər dəstdən yayınırlar. Bu, hansı səbəblərdir? Məsələn, bir səbəb budur ki, bizim bəzi bölgələrimizdə kənd təsərrüfatı ilə məşğul olan ailələr öz uşaqlarının hansısa bir sinifdən sonra daha çox ev təsərrüfatına, bu aqrar işlərə köməyə cəlb edirlər dərs vaxtı və bu halda onların dərsdən yayma halı baş verir. Digər məsələn hallar var ki, bilirsiniz ki, bizim bəzi bölgələrdə əhali maldarlıqla məşğul olur və mövsümə görə yaşayış yerini dəyişir. Və bunun nəticəsində o uşaqlar məktəbdən kənarda qalmış olurlar. Çünki onlar qışlaq, yaylaq kimi yer dəyişmə halları ilə bağlı məktəbə gələ bilmirlər bəzi müddətlərdə. Və başqa müxtəlif hallar da var ki, bu yerlərdə aşkar olunub və biz nə edirik? Ümumiyyətlə, mütəmadi olaraq məktəblərin bu yöndə vəziyyəti aşkar edilən kimi bir hesabatlılığı var, müvafiq yerli idarələrə və yerli idarələrdə o cümlədən nazirliyə ayrıq hesabat verir bundan bağlı. Həmçinin bu hal aşkar olunda sinif rəhbəri səviyyəsində, məktəbin direktor müavini, məktəb direktoru səviyyəsində valideynlə marifləndirmə işi aparılır. Bir çox hallarda bu ona görə baş verir ki, valideynlərimiz bu uşaqlar üçün təhsilin bu andakı əhəmiyyətini kiçildirlər. Yəni, çox qısa, yaxın müddətli təsərrüfat məqsədləri üçün uşağın gələcəyi ilə bağlı belə bir ağır qərarı verə bilirlər. Və sizə deyim ki, il ərzində görülmüş işlər ilin əvvəlindəki vəziyyət və ilin sonundakı vəziyyət göstərir ki, orada müsbət irəliləyiş baş verir. Yəni, valideynlə iş nəticə verir. Burada bir məqamı vurgulayaq. Ən çox hansı yaşlarda bu, yəni hansı siniflərdə belə deyək, müşahidə olunur? Daha çox 6-cı sinifdən sonra, 7, 8, 9-cu siniflərdə bu hallar daha çox müşahidə olunub. Belə bəzi hallar, yəni hətta valideyn deyir ki, bəsdə oxuyub yaza bilir artıq, bəsdə bu hallarla özləşmişik biz. Amma yaxşı xəbər budur ki, burada çox ciddi irəliləyiş baş verib. Yəni, ilin əvvəli olan hallarla ilin sonu gəlinmiş vəziyyətdə çox müsbət valideynlə iş nəticə verib. Bəli. Pərvanə xanım, ötən gün olan vacib məsələlərdən biri də 2023-2024-cü illərdə bütün məktəblərdə tətbiq olunacaq şagird davranış qaydaları məsələsi idi ki, hər kəs üçün çox maraqlı idi. Elə hazırda bizi izləyən tamaşaçılarımız üçün də maraqlı ki, bu qaydalar ümumiyyətlə nədən ibarətdir, bu qaydalara əməl etməyən şagirdləri hansı cəza tətbiqləri və yaxud da ümumiyyətlə hansı önləmləri gözləyir, bu barədə fikirlərinizə alaq.
Ha, bilirsiniz ki, hər biriniz sabahınız xeyir olsun. Deməli, bu qaydalarla bağlı biz uzun müddətdir birinə yaxındır ki, müzakirələr gedir və bu sənəd, çərçivə sənədi biz onu həm də adlandırırıq. Bu çox önəmlidir ki, bunu deməli Təhsil Nazirliyi, Elm və Təhsil Nazirliyi tərəfindən təşəbbüs olaraq bu irəli sürülmüşdür və ən yaxşı məqamı da o idi ki, bu sənəd sadəcə bir sənəd olaraq, hazır olaraq təhsil müəssisələrə göndərilməmişdi, amma ictimai müzakirələrə çıxarılmışdı və ictimai müzakirələrin nəticəsi olaraq çoxlu düzəlişlər olunmuşdu sənəddə və bu çox yaxşı bir məqam idi. Və hal-hazırda mən bildiyimə qədər 300 məktəb, pilot məktəblərdə deməli bu gedir. Sənəddə söhbət nədən gedir? Bu çərçivə sənədidir, yenə deyirəm. Bu bilirsiniz ki, ümumiyyətlə məktəb dediyimizdə normalda insanların gözləntiləri daha çox təlimlə bağlı, yəni akademik nəticələrlə bağlı olan bir gözlənti var cəmiyyətdə, valideynlərdə, insanlar. Amma məktəb eyni zamanda da tək təlim deyil, eyni zamanda tərbiyə hissəsi də onun var. Yəni ki, bir məktəbin son nəticə olaraq şagirdlərin hər hansı bir mövzu üzrə, yəni akademik nailiyyətlərindən öncə bunlar eyni zamanda da bunların bir vətəndaş olaraq, dəyər olaraq, insan olaraq, cəmiyyətdə özünün gələcəkdə davranışları ilə, cəmiyyətdə özünün rolu və s. Yəni bu hissələrdir. Bu valideyn və məktəb arasında münasibətlərin tənzimlənməsi. Bu sahədə biz yəni ki o məqsəd odur ki, şagirdlərə deməli ki, eyni zamanda da bu tərbiyə dəyər əsaslı yanaşma, onun bir yaxşı bir vətəndaş olaraq və s. yəni bu sahədə. Və eyni zamanda da bu çərçivə sənədi nə edir? Bu nə gözləyirik? Burada valideynlərin məktəbdə rolu və yaxud həm də valideynlərin bu prosesdə, təlim-tərbiyə prosesində iştirakı məktəbin ümumiyyətlə bir onu özünkülləşdirib, deməli bu qaydalar dedikləri, bilirsiniz, orada çox məqamlar var. Amma o bir tövsiyə xarakterli bir şeydir. Hər bir məktəbin gözlənti belədir ki, məktəb o qaydaları özünkülləşdirir, öz kontekstinə uyğun olaraq orada yazılan bütün şeyləri tətbiq etmək zorunda deyil. Yəni ki, orada ancaq o məktəbə uyğun olar. Bu istəyir məktəb forması ilə mi bağlı olsun, etik davranışlarla mı, orada bir çox sahələr var, bəndlər var, bəli. Ümumiyyətlə, hansı mən cəzalar deməzdim, orada daha çox korrektə olunmuş, hər hansı korrektələr ehtiyac varsa davranışlarla bağlı. Yəni, bütün bu şeyləri məktəb özü müəyyən edir ki, bu bizim kontekstdə nə uyğundur, biz onu necə eləyə bilərik, o çərçivə əsasında və daha da öz tövsiyələrini verərək bir-bir qayda olaraq belə bir şeyi formalaşdırır. Yəni, bir kompleks hal olaraq onu artıq tətbiq etməyə başlayır. Elnur bəy, Pərvanə xanım hər də burada danışarkən məktəbli formalarını da vurguladı ki, həmin qaydalar arasında məktəbli formaları var və biz son illər demək olar ki, hər dəfə tədris ili başlayanda, tədris ili bitəndə bu problemlə rastlaşırıq ki, bir dilema yaranır məktəb arasında Təhsil Nazirliyi ilə, yəni siz rəsmi olaraq ötən gündə vurguladınız ki, səhv etmirəmsə, məktəbli formaları məcburi deyil. Amma bəzən də biz məktəbdən valideynlərə artıq bildirilir ki, xeyr, bu məcburidir, gedib almalısınız və s. Buna bir aydınlıq gətirərdik efirdən istifadə edərək. Bəlkə bu dəfə son olar bu aydınlıq. Bilirsiniz ki, məktəbli formaları ilə bağlı keçən il yeni bir sənəd Nazirlər Kabineti tərəfindən qəbul olunur. Bu sənəd həm məktəbli formalarının təsvirini göstərir, həm də onun istifadəsi ilə bağlı yanaşmanı müəyyən edir. Bu sənəd deyir ki, məktəblərin pedagoji şurası müəyyən edir ki, onlar hansı məktəb formasını seçirlər və ya seçirlər və ya seçmirlər. Və bu sənəd seçirlərsə, o formanın 4 təsviri var. O 4 təsvirdən birini məktəb seçir və ona uyğun. Yəni, 4 təsvir var ki, vahid təsvirdilər. Bunlar belə deyək, artıq qəbul olunub. 4 təsvirdən birini məktəb seçə bilir. Bilir. Və məktəb formanı öz kontekstinə uyğun olmadıqda seçmirə bilər ki, məsələn, məktəb deyir ki, biz balaca bir məktəb, bir kənddə, buradan geri forma da ala bilmirik və yaxud da burada mövsüm elədir ki, burada qış tez düşür, daha sərt olur, ola bilər.
uşaqların bu kadar paltar çatdırmaq olmayacak, onun neyi varsa belə uşaqlar var ki, onların maddi imkanı çatmır. Bu hallarda biz məktəblərə buraxdır bu qərar. Məktəbin pedagoji şurası, haradaki valideyn komitəsi də o pedagoji şurada söz sahibidir. Onlar birlikdə qərar versələr ki, biz məktəbli forması istəyirik. Bu il biz o pedagoji şuraların qərarları toplanılıb və təxminən bizim 1 milyon 600 min şagirdimiz varsa, göstərincə budur ki, 1 milyon 400 min şagird, yəni o qədər məktəb formaya keçidini elan edib. O demək ki, çoxlu sayda məktəblər var ki, onlar öz kontekstlərinə görə formaya keçməyiblər. Yəni onlar deyirlər ki, biz öz məktəbimizdə elə... Siri belələ. Bu daha çox bölgələrdə olan... Yəqin ki, uşaqlara müəyyən mənada məktəbə uyğun geyinmək, amma sərbəstlik verilib. Məsəl üçün, ax göynək, şalvar qarar. Bir de burada Elnur Bey, bir məqamı da vurğulayaq. Baxın, deyirsiniz ki, məktəb şurası bunu qərarı qəbul edir. Pedagoji şura qəbul edir. Pedagoji şura o qərarı qəbul edəndən sonra hər hansısa bir valideynin həmin formadan imtina etmək hüququ varmı ümumiyyətlə? Ya artıq o pedagoji şuraya, yəni belə deyək, hər kəs tabi olmalıdır. Yəni, pedagoji şura məktəbin ali idarə etmə orqanıdır. Əgər məktəbdə bu qərar qəbul olunubsa, məktəbdə bu gözlənilməlidir. Hər kəs onu əməl etməlidir. Pedagoji şurada məncə bildiyimə qədər həm də valideyn komitələrinin üzvləri də var. Valideynlərin səsi orada var yəni. Bəzən olur ki, hər hansısa bir valideyn yəni irad bildirir ki, yox, mən istəmirəm, mən almıram həmin formanı, ona görə mən yəni bu sualı da səsləndirir. Aydınlıq gətirdi. Bir də digər məsələ bu 10-11-ci sinif şagirdlərinin gündəlik dərsə gəlməsi ilə bağlı məsələlər. Məsəl üçün, gedəndə baxanda görürkən bir qismi yoxdur, bir qismi var və onlar onu bununla əsaslandırırlar ki, hazırlıq. Yəni, belə deyim, universitetə hazırlığı, ali məktəbə hazırlıqla bağlı məqamlar, amma 10-11-ci siniflərdə elə dərslər var ki, bunları mütləq şəkildə orada iştirak eləməyə, öyrənməyə vacibdir. Bununla bağlı nələr nəzərdə tutulur? Biz İctimai Şura olaraq, eyni zamanda da monitorinqlərdə edirik, yəni ki, məktəblərə gedirik və belə bir bu prosesi baxmaq üçün. Eyni zamanda bilirəm ki, Təhsil Nazirliyi də deməli, çox bütün məktəb rəhbərliyi ilə bu sahədə işlər aparılır və bölgələrdə regional təhsil idarələri də yəni ki, bu son bir ildə daha çox bu məqama, yəni ki, eyni zamanda bayaq Elnur müəllimin dediyi məsələ tək kənd təsərrüfatı ilə bağlı olan deyil ki, o da çox önəmlidir. Sizin qaldırdığınız məsələ ilə də bağlı, yəni monitorinqlər, məktəb səviyyəsində, regional təhsil idarəsi tərəfindən, nazirlik tərəfindən, İctimai Şura tərəfindən. Bu məsələ üçüncü qrupa hazırlaşır, deyir, mən kimya lazım deyil də kimyanın, yəni indi oxuyub onu vaxtımda ona həsr edincə, elə öz dərslərimi oxuyub üçüncü qrupa girib daha çox bal toplaya bilərəm kimi yanaşmalar da var. Əslində biz bu mövzu ətrafında səhərə qədər danışa bilərik. Bəli, mövzu əslində çox genişdir və müzakirə edəcək mövzu da çoxdur. Mən düşünürəm ki, əslində bu mənim öz bir belə deyək, öz fikrimdir. Düşünürəm, bəlkə də gələcəkdə 10-11-ci siniflərdə müəyyən ixtisasa uyğun artıq onların öz seçiminə uyğun bir qrupların yaradılması bəlkə də müvafiq olardı. Hazırda məktəblərdə təmayüllər var. 10-11-ci sinifdə şagirdlər təmayül seçirlər ki, onlar humanitar yönü təmayül seçirlər yoxsa və bunu seçdikdə o bayaq sadaladığınız fənlərdəki o dərs saatları dəyişir. Eynə. Bu zaman daha rahat. Amma bütün məktəblərdə mövcud deyil. Bu, haradakı məktəbdə ən azı 2 sinif, 11 varsa, orada bunu etmək olur. Amma 1 sinifdirsə, böyük məktəblərdə bu rahatlıqla etmək olur. Aydındır. Biz təşəkkür edirik suallarımızı ətraflı cavablandırdığınız üçün. Qeyd edək ki, studiyamızın qonaqları Elm və Təhsil Nazirliyinin İmumi və Məktəbə qədər təhsilin təşkili və idarə olunması şöbəsinin müdiri Elnur Əliyev və Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvü Pərvanə Məmmədova idi, əziz tamaşaçılar.